Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Şaxırdalanda belə bir 3 otaqdan ibarət həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirik, belə bir görünüşü var. Bura evimizin həyətidir. Belə bir həyəti var. Evimiz kürsülü evdir, yerdən ardasa bir 8-9 daş hündürdə inşa olunub. Burada böyle bir podval var. Tam təmirli evdir. Yerləşdiyi Xırdalanda Avpak yaşayış kompleksinin arxasında yerləşir. Uğur Makidə yaxın bir arazide yerləşir. 3 otaqlıdır, tam təmirlidir. Hal-hazırda evimizin giriş hissəsindəyik. Burası evimizin giriş hissəsidir. Burada solda yerləşir evimizin mətbəxi. Böyle bir mətbəxi var. Burada sağda yerləşir evimizin qonaq otağı. Gördüyünüz gibi qonaq otağı da genişdir, işıqlıdır. Bütün otaqları qonaq xətti çəkilib. Burada yerləşir evimizin ikinci otağı. Evimizin bütün otaqları genişdir. Hündür evdir. Qiymət 43 min manatdır, real müştəriyə indirim olmayacaq. Burada yerləşir evimizin üçüncü otağı. Burası evimizin sanitar qovşağıdır. Bir daha təkrar edeyim, evimiz yerləşir Xırdalanda Avpak yaşayış kompleksinin arxasında, Uğur Makidin yaxınlığında. 3 otaqlı tam təmirli evdir. Qiymət 43 min manatdır. Real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkilik edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun.